Yaponiya Milli Beynəlxalq Tibb Mərkəzinin mütəxəssislərinin rəhbərliyi etdiyi bir qrup alim gələn il ölkədə mədəaltı vəzinin hormon istehsal edən endokrin hüceyrələrinin donuzdan insana köçürülməsi əməliyyatı keçirməyi planlaşdırır. Bu barədə Yaponiya kütləvi informasiya vasitələri məlumat yayıb. Məlumata görə qan şəkərinin aşağı salınmasına da cavabdeh olan hüceyrələr birinci tip şəkərli diabet xəstələrinə köçürüləcək. Alimlər hesab edir ki, bu xəstənin insulin inyeksiyalarından asılılığını əhəmiyyətli dərəcədə azaldacaq.